Müsavat Partiyası Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəylinin həbsinin ləğv edilməsi, qəti imkan tədbirinin ləğv edilməsi ilə əlaqədar apellyasiya məhkəməsinin toplantısıdır. Bizi məhkəməyə buraxmırlar. Biz apellyasiya məhkəməsinin qarşısındayıq. Müsavat Partiyası üzvləri Əbülfəz Sadıqbəylinin yaxınları buraya toplaşıb və onun qeyri-qanuni həbsinə etiraz aksiyası kimi əslində burada iştirak edirik. Biz qabaqcadan bilirdik ki, onsuz da sanksiya ilə bağlı məhkəməyə buraxmırlar. Etiraz etmək üçün çox ciddi əsaslar var. Çünki Əbülfəz Sadıqbəyli törətdiyi hansısa əmələ görə yox, məhz Müsavat Partiyasının Gənclər Təşkilatının sədri olduğu üçün siyasi fəallığına görə, siyasi yazılarına görə, Müsavat Partiyası gənclərini siyasi mübarizəyə təşkil etdiyinə görə həbs olunub. Çünki ona qarşı irəli sürülən ittihamlar tamamilə əsassız və qondarma ittihamlardır. Azərbaycanda minlərlə, bəlkə də 10 minlərlə adamlar var ki, bank kreditləri ilə əlaqədar problemlərlə üzləşiblər. Ümumiyyətlə, Azərbaycanda maliyyə bank sistemində çoxsaylı pozuntular mövcuddur və bu pozuntulardan Azərbaycan əhalisi əziyyət çəkir. Bizə məlumat verilib ki, Nikol Bankda da belə problemlər var. Küllü miqdarda dövlət vəsaitlərinin mənimsənilməsi ilə əlaqədar orada istintaq işi gedir. Və əslində, Əbülfəz Sadıqbəyli bu məsələdə hansısa şəkildə prosesə cəlb olunsa, zərər çəkən qismində cəlb oluna bilərdi. Çünki əgər hər hansı bir aldatma baş verilibsə, ona qarşı bu aldatma baş verib. Ancaq bildikdən sonra ki, Əbülfəz Sadıqbəyli Müsavat Partiyası Gənclər Təşkilatının sədridir. Bilindikdən sonra ki, o kifayət qədər siyasi fəal olan bir gəncdir. Onun haqqında cinayət işi qaldırıldı və o həbs edilərək haqqında ağır cinayət törətmək barədə həbs qəti imkan tədbiri seçilib. Əbülfəz Sadıqbəyli bundan əvvəl həbs olunan siyasi məhbuslar kimi bir daha qeyd edirəm ki, öz siyasi fəaliyyətinə görə həbs olunmuş bir gəncdir və Müsavat Partiyası olaraq onun dərhal azadlığa buraxılmasını, bütün siyasi məhbusların dərhal azadlığa buraxılmasını tələb edirik. Azərbaycan hakimiyyəti ölkədə mövcud olan pozuntuları aradan qaldırmaq, korrupsiyaya qarşı mübarizə aparmaq, əslində faktiki olaraq əldən çıxmaqda olan Dağlıq Qarabağ problemi ilə məşğul olmaq əvəzinə, ölkəni bürüyən korrupsiyaya qarşı mübarizə aparmaq əvəzinə daxildə düşmən axtarır. Azərbaycanda olan siyasi qüvvələrə qarşı, Müsavat Partiyasına qarşı, digər siyasi partiyalara qarşı, fəallara qarşı mübarizə aparır. Azərbaycan hakimiyyətinin mübarizəsi demokratiyaya qarşıdır, azadlığa qarşıdır. Azərbaycan xalqının bərabər imkanlar yaradılması tələblərinə qarşıdır. Azərbaycan hakimiyyətinin mübarizəsi öz xalqına qarşı yönəlib və bu mübarizə təbii ki, Azərbaycan cəmiyyətinə çox ağır zərbələr vurur, Azərbaycan dövlətini geriyə salır. Müsavat Partiyası olaraq biz bu pozuntulara, bu əyintilərə qarşı sona dək mübarizə aparacağıq. Əbülfəz Sadıqbəylinin, digər siyasi məhbusların hamısının azadlığa çıxmasına da, Azərbaycanda xalqın iradəsi ilə hakimiyyət strukturlarının formalaşmasına da, Qarabağ problemi də daxil olmaqla bütün problemlərimizin həllinə nail olacağıq. Bunun uğrunda mübarizəmizi davam etdiririk və əminliklə deyirəm ki, Azərbaycan xalqı bu mübarizədə bizə dəstək verəcək. Çünki Azərbaycan xalqı hakimiyyətin apardığı bu siyasətdən narazıdır. Bu sadəcə zaman məsələsidir, ancaq hakimiyyətin zamanı bu məsələlərlə bağlı çox daralıb və düşünürəm ki, çox yaxın zamanlarda Azərbaycan xalqı öz iradəsini nümayiş etdirəcəkdir.